Balaş 1. bölüm. Aslında kaldı. Yine geçtir. Biz qarışqalar böyük ailədə yaşayırıq. Yerin altında da çox mərtəbəli yuvamız var. Uşaqlar bu dəfə ekrana fərqli gözlə baxırlar. Çünki gördükləri obraz bir super qəhrəman deyil, onların sıralarından biridir. Azərbaycanda çəkilən ilk yerli animasiya serialı Balaş ilk dəfə həssas qrupdan olan uşaqlara təqdim olunub. Balaş! Siz də mənim kimi tələyə düşdünüz? Maarifləndirici və əyləncəli ruhda hazırlanan animasiya serialı Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzində nümayiş olunub. Balaş cizgi filmi təkcə cizgi filmi deyil. Burada həmçinin ailə dəyərlərini, dostlarına sabiq, dostlarla necə münasibət qurmaq və ümumiyyətlə bizim milli dəyərlərimizdən, adət-ənənələrimizdən və gözəl bir mesajlar, maraqlı və faydalı mesajlar ötürüləcək. Və mən bütün bilirsiniz ki, artıq Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzi 4 ildən çoxdur ki, həssas kateqoriyadan olan vətəndaşlarımıza burada mərkəzdə sosial yönümlü gözəl bir layihələr keçirilir və mən əminəm ki, bax belə bir gözəl layihələr davamlı olacaq. Uşaqlar sadəcə izləmir, serialın qəhrəmanı ilə tanış olurlar. Özlərini onun yerinə qoyurlar. Mən çox güldüm, xoşuma gəldi, gülməli idi. Mən öyrəndim ki, insanlar azad işlərini qorumalıdırlar. İstəyərdim ki, bu cizgi filmlər çox olsun, uşaqlar əylənsin. Balaş yalnız animasiya deyil, o bir ünsiyyət formasıdır. Uşaqlar üçün güzgü, körpüdür. Azərbaycanın animasiya inkişafına görə bu layihə çox mühüm rol oynayır və cizgi filmin 28 bölümü tam hazırdır. Filmin işıq görməsinə görə Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinə çox dərin təşəkkürümü bildirirəm. Animasiya sentrə və Ayrıbə Günəşə çox dərin təşəkkürümü bildirirəm. Animasiya serialının deməli bir bölümü də əngəlsiz arzular adlanır və deməli fiziki imkanları məhdud uşaqlara bir motivasiya olacaq bir bölümdür. Ümidvaram ki, uşaqlar çox bəyənəcəklər. Uşaqlar Balaşda yalnız bir qəhrəman deyil, öz arzularını, qorxularını, ümidlərini görürlər. Onlarla öz dillərində danışan serial qəhrəmanları həm öyrədir, həm də əyləndirirlər. Niyyətimiz ilk ictimai yayımı məhz həssas kateqoriyadan olan uşaqlar üçün eləmək idi və bu arzumuz reallaşır. Balaş cizgi serialının artıq 28 bölümü hazırdır. Serial maarifləndirici xarakter daşıyır və düşünürük ki, növbəti mövsümdə Ayrıbə Günəşin efirində balaca tamaşaçılarımıza təqdim olunacaq. Layihə tək yaradıcı deyil, strateji baxımdan da əhəmiyyətlidir. Bu təşəbbüs gələcək üçün dəstəklənəcək nümunədir. Biz Audiovizual Şura olaraq uşaq hüquqlarının qorunması, uşaqların zərərli informasiyadan qorunması istiqamətində fəaliyyətimizi davam etdiririk. Bu istiqamətdə bir sıra müvafiq dövlət qurumları ilə yaxından sıx əməkdaşlıq edirik. O cümlədən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Dost Agentliyi ilə birgə tədbirlərimiz, seminarlarımız olur. Cizgi filmlərin sayının artırılmasında, daha çox çəkilməsində biz belə deyək, çox istəyirik. Əziyyəti olan, əmək keçən hər kəsə təşəkkür edirəm. Dost TV kanalına da. Balaş artıq ilk addımını attı. Onunla birlikdə Azərbaycan animasiyası da yeni bir yol açır. Ora bax. Əsl futbol havasıdır. Yox, Yerli, mənalı və uşaqların ruhuna toxunan yol. ayağın düymür. Ayağının altına dikkat elə. Yaxın mövsümdə Ayrıbə Günəş ekranlarında yayımlanacaq serialın təqdimatının sonunda uşaqlara uşaq ədəbiyyatı nümunələri təqdim olunub. Çünki bir cümlə, bir obraz, bir hekayə uşağın dünyasını dəyişə bilər.